penisiyle bağlı sənət yığdıq, göndərdik, sənətinə imtina gəlib. 3 dəfə Gəncə Abbasiyyət Balisəsində 15 gün bir malicə alıb, 10 gün bir malicə alıb, 5 gün bir malicə. Malicələrin heç bir effekti olmuyor. Kanalımıza müraciət edən Daşkəsən rayon sakini Məhsin Məmmədovun oğlu bildirir ki, onun atası infarkt keçirib və yataq xəstəsidir. O, atasının pensiya alması üçün müvafiq sənədlər toplayıb müraciət etsə də, nədənsə ona imtina gəlib. Şikayetçi deyir ki, heç bir yerdən gəlirləri olmadığından atasının dərmanlarını ala bilmir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Daha ətraflı video sujetdə. Dediyim ağsaqqal mənim atamdır. 64 yaşı var, beyin infarkti keçirib. Yataq xəstəsidir. Penis yerlə bağlı sənət yığdıq, göndərdik, sənətinə imtina gəlib. Xahiş edirəm, bana köməklik elə. Yenə dərman almağa imkanımız yoxdur. Heç hardan, heç bir yerdən gəlirimiz yoxdur. 64 yaşı var, sənətinə imtina gəlib. 3 ay, elə bil, 3 dəfə Gəncə Abbasiyyət Balisəsində 15 gün bir malicə alıb, 10 gün bir malicə alıb, 5 gün bir malicə. Malicələrin heç bir effekti olmuyor. Həkim komissiya tərəfindən də təsdiq olunub. Sənətini penisi ilə bağlı göndərmişəm, ona imtina gəlib. Qeyd edək ki, səsləndirilən fikirlərə görə kanal olucu məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.